Trump deyib ki, Putinlə çox yaxşı əlaqələr var. Rusiya, Çin və digər ölkələrlə çox yaxşı münasibətlər qurulacaq, amma Ukraynada gəmi və dənizçilərlə bağlı baş verən hadisələr fonunda görüşmək sadəcə uyğun deyil. Bu görüş vaxtı gələndə baş tutacaq. Bundan əlavə Amerika prezidenti Rusiyalı həmkarı Vladimir Putin ilə Argentinada planlaşdırılan görüşü tamamilə Kerç boğazındakı hadisəyə görə ləğv etdiyini təsdiqləyib. Trump Kerç boğazında yaranmış vəziyyətin tezliklə öz həllini tapacağını ümid etdiyini bildirib. Baş verənlər xoşumuza gəlmir. Biz bundan narazıyıq. Heç kim bundan razı deyil deyə Trump əlavə edib. Rusiya və Türkiyə prezidentləri Vladimir Putin və Recep Tayyip Erdoğan isə Amerika lideri Donald Trump'ın G20-də Rusiyalı həmkarı ilə görüşdən imtina etməsindən sonra boşalan vaxt ərzində görüşə bilərlər. Bu barədə Rusiyanın Xarici İşlər Nazirliyindəki mənbə məlumat yayıb. Biz Trump'ın imtinasından sonra boş qalan vaxt ərzində Erdoğanla görüşmək barədə razılığımız var deyə mənbə bildirib. Avropa Birliyi Şurasının başçısı Donald Tusk Azov dənizindəki Ukrayna ilə Rusiya arasında yaşanan gərginliklərlə bağlı danışarkən deyib ki, Birliyin dekabr ayında Rusiyaya qarşı qadağaları uzadacağına əmindir. Bu arada Ukraynada isə Rusiya ilə 40-a yaxın müqaviləni bir tərəfli qaydada ləğv edəcək. Bunu Ukraynanın Xarici İşlər Naziri Pavel Klimkin yerli telekanallara müsahibəsində bildirib. Onun sözlərinə görə, Kiyev artıq Moskva ilə 48 müqaviləni ləğv edib. Bir müddət əvvəl Rusiya ilə Ukrayna arasında 375 müqavilə olub. 1992-ci ildə Rusiya ilə qurulan diplomatik münasibətlərin kəsilməsinə müdafiə edirəm. Hesab edirəm ki, Rusiya Federasiyası ilə diplomatik münasibətlər bizə lazım deyil. Müharibəyə qədər mövcud olmuş münasibətlərin heç bir mənası yoxdur, deyə nazir vurğulayıb. Klimkin deyib ki, rəsmi Kiyev Rusiya ilə Ukrayna arasında dostluq, əməkdaşlıq və tərəfdaşlıq haqqında müqaviləni uzatmayacaq. Prezident Pyotr Poroshenko məsələ ilə bağlı uyğun sərəncam imzalayıb. Bununla bağlı nota BMT-nin baş katibi Antonio Guterres-ə təqdim olunub. 2019-cu ilin martın 31-dən iki dövlət arasında bağlanmış bu müqavilə qüvvədən düşəcək, deyə Xarici İşlər Naziri bildirib.